Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Azərbaycanda bir müddətdən sonra Uber və Bolt taksi xidmətlərinin fəaliyyətinin dayandırılması ilə bağlı xəbərlər yayılıb. Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev bildirib ki, bu şirkətlərin internetə çıxış proqramı bağlanır. Bununla da aqreditatorlar üzərində sifariş vermək mümkün olmayacaq. Digər tərəfdən ölkədə taksi xidmətinin yenidən qurulacağı və müasir standartlara uyğun formalaşdırılacağı qeyd olunur. Bu məlumatlar isə əhali arasında narazılığa səbəb olub, onlar bildirir ki, Uber və Bolt ləğv edilsə, 50 minə yaxın taksi sürücüsü işsiz qalacaq. Həmçinin bu məsələnin monopoliyaya gətirib çıxaracağı ilə bağlı fikirlər də səsləndirilir. Bəs doğrudan da Uber və Bolt'un fəaliyyət dayandırılacaqmı? Bu həyata keçərsə taksi xidməti bahalaşa bilərmi? Məsələ ilə bağlı iqtisadçı ekspert Natiq Cəfərli Bakpost asılı açıqlamasında bildirib ki, bu addım xarici investorlar üçün də xoşa gəlməz olacaq. Çox sərt bir strategiyada dövlət orqanları Bolt və Uber'in fəaliyyətlərinin dayandırılma səbəbi ilə bağlı məlumat verməlidir. Bu, Azərbaycanın beynəlxalq imicinə də böyük zərbə vuracaq. Hökumət dəfələrlə xarici investorlara ölkəyə cəlb etmək üçün fəaliyyət göstərdiyini açıqlayıb. Lakin beynəlxalq şəbəkə şirkətlərinin ölkədən çıxarılması və ya onların fəaliyyətlərinə məhdudiyyətlər qoyulması investorlar xarici şirkətlər üçün çox pis bir siqnaldır. Onun sözlərinə görə, taksi xidmətlərində yaranan fərdi problemlərə görə ümumi addım atmaq doğru deyil. Onların fəaliyyətində hansısa qanunsuzluqlara rast gəlinibsə, ona uyğun addım atılmalıdır. Müqavilələrin yenilənməsi, fəaliyyətin tənzimlənməsi üçün müəyyən vaxt verilməlidir. Bu zaman da düzəlməsə, hansısa cərimə tətbiq oluna bilər. Amma indiki şəraitdə birdən-birə dövlət orqanları onlara qarşı aqressiv fəaliyyət göstərir. Taksi qiyməti son 10 ildə Azərbaycanda ucuzlaşan yəqən iqtisadi sahədir. Bəzi sahələrdə ərzaq, dərman preparatlarında 2-3 dəfə artım olub. Taksi xidməti isə nəinki artmayıb, hətta ucuzlaşıb. Əhali də bundan razıdır. İndi isə onları sıxışdırılıb çıxarılması bazara yeni daxil olan Ukrayna taksi şirkətinin önünün açmaqdan başqa bir şey deyil. Həmin şirkət inhisarçıya çevriləcək. Rəqabət olmayacaqsa, ölkədə taksi xidmətində ciddi bahalaşma olacaq.